Quba rayonunun Tülərkəndi ərazisindən keçən Ağçay üzərində yerləşən körpünü sel aparıb. Bu barədə Tülərkənd icra nümayəndəsi Oktay İsayev məlumat verib. İcra nümayəndəsi bildirib ki, hər il may ayında sel gəlir və bu sel fəsadsız ötüşmür. Tülərkəndində 210 fərdi yaşayış evi var və 1500-dən çox əhali yaşayır. Ötən gecədən başlayaraq Ağçayında suyun səviyyəsi artıb və çay daşıb. Nəticədə çayın üzərində yerləşən körpünü sel aparıb. Hazırda kəndlə rayon arasında əlaqə kəsilib. Kəndin 60-dan çox sakini çayın o tayında qalıb. Nəqliyyatın hərəkəti məhdudlaşıb. Oktay İsayev qeyd edib ki, vəziyyətlə bağlı Quba rayon icra hakimiyyətinə məlumat verilib. Rayon rəhbərliyinin baş verən hadisə ilə bağlı məlumatı var. Körpünün bərpa olunması üçün rayondan kəndə ağır texnika və canlı qüvvə göndərilib. Dünənki gündə Tüləkənin ərazisində həmişə vabşa adət eləyib ki, may aylarında həmişə güclü leysan yağışları olur. Odur ki, axşamdan başlayan yağış da bizim ərazidə də bu vəziyyəti yaranmış, hal-hazırda. Həqiqətən bu kəndə keçid tam bağlanıb. İndi biz də bacardığımız köməkliyi eləyirik, düzdür. Aidiyyət orqanları məlumat vermişəm, onlar da bir dəqiq texniki göndərəcək, gələcəklə bura. Yəni biz bunu düzədəcəyik, ona söz yox. Ancaq ki, hər dəfə təbii fəlakətdən bu Tülərkəndin keçid körpüsü hər ildə bir dəfə belə bir qəzana rastlaşırıq. Güclü sel gəlib, bəli, axşamdan elə yenə də gözlənilir, yəni verilən məlumatlara görə yenə leysan yağışı gözlənilir. İndi biz çalışırıq ki, qarşısını müəyyən qədər alaq ki, daha çox böyük fəsadlar olmasın, cəmaatın xətiyə gediş-gəlişi rayonla əlaqəsi aradan kəsilməsin. Orada nə qədər adam yığılıb? Adam 50-60 nəfər toplaşıb, səhər də vardı bir nə qədər, onları biz başqa maşınlarla, xəstəsizadə olanı bir tərinə yola verdik, keçirdik. Lakin bu dəqiqə hal-hazırda heç bir maşın işləmir. Heç bir vəziyyətdə maşınlar oradan gedmir. Bəli, keçə bilmir. Həqiqətən təhlükəlidir. Heç piyada keçənlərə biz icazə vermirik. Müvəqqəti olaraq qoyub yansınlar. Hal-hazırda texnika gəlir. Bəli, hal-hazırda texnika rayon səviyyəsində göndərilir. Gəlib bu bir saata, iki saata bu yolun maşınların işləməsi üçün şərait yaradılacaqdır. Məsələn ki, bu təbii haldır, dağ çayıdır, biraz dəli çayıdır. Bu mövsimi olaraq ara bir təbii fəlakətdir də. Bu dəli çaydır, sular gəlir, sel suları gəlir. İti axan çaydır. Bu Tülər körpüsündəki müəyyən qədər bərpa eləyirik keçidi zadı, amma ki, əsaslı bir körpü də tikilmək nəzərdə tutulub yaxın vaxtlarda. Gördüyünüz bu vəziyyətdə hal-hazırda bu qoyulan borular suyu daşımır. Çalışırıq əli yeri icra nümayəndəliyini, bələdiyyənin köməkliyi ilə ümumiyyətlə tez keçidi bərpa eləyək. Sel suları yatandan sonra müəyyən texniki vasitələrlə kömək olacaq, bərpa olunacaq keçid də. İndi belə çətinlik olur, amma bu indi təbii şıltaqlıqdır da. Biz onun qabağını almalıyıq, o da təbiət öz şıltaqlığını eləməlidir. Hal-hazırda keçid yoxdur, amma bir neçə saatdan sonra olacaq. Bir neçə saatdan sonra bərpa olunacaq, mən elə bilirəm. İndi icra nümayəndəsi də çalışıb, rayon yol təşkilatlarına əlaqə saxlayıb, yəqin ki, texnika verəcəklər yaxın vaxtda. Hə, belə bərpa olunacaq. Narahatçılıq var əhalidə də, müəyyən qədər narahatçılıq var. Amma indi çalışırıq ki, rayon rəhbəri də çalışır, cəmaat dələk, özü də kömək edir cəmaatı, özü də iməciklərlə zadından bərpa edirik müəyyən vaxtlarda. Hal-hazırda isə sel çayda hər dəqiqə güclənir və hər ilin bu aylarında çayda su ötürücü boruları da sel aparır. Binəli Tosayev, Quba.